Bakının 32 kəndi rubrikasında bu dəfəki səfərimiz Abşeron torpağının ən səfalı yerlərindən biri olan Məhəmmədi kəndinədir. Məhəmmədi haqqında söhbətə başlamazdan əvvəl videonu bəyənib kanalıma abunə olsanız, sizə minnətdar olaram. İndi isə qaldığımız yerdən davam edirik. Abşeron rayonunun inzibati ərazi vahidlərindən biri olan Məhəmmədi şimaldan Pirşağı və Kürdəxanı, şərqdən Zabrat, cənubdan Balaxanı, qərbdən Digah, şimal-qərbdən isə Fatmayı kəndi ilə qonşudur. Abşeron yarımadasının mərkəzində yerləşən Məhəmmədi məsafə baxımından digər Bakı kəndlərindən xeyli uzaqda yerləşir. Məsafə baxımından Məhəmmədiyə ən yaxın kənd Digahdır. Məhəmmədi kəndinin adının mənasına gəlincə, bir sıra araşdırmaçılar bu toponimi Məhəmməd Peyğəmbərin adı ilə əlaqələndirir. Yəni, İslam Peyğəmbərinə hörmət rəmzi olaraq bu kənd Məhəmmədi adlandırılıb. Məhəmmədi qədim dövrlərdən bu günə kimi İslam dəyərlərinə sadiq olan insanların yaşadığı bir kənddir. Məhz bu tezisi irəli sürənlərin fikirlərinə görə, Məhəmmədi kəndi İslam dini yaranandan sonra formalaşıb. Yaşayış məntəqəsinin adının mənası ilə bağlı digər bir tezis isə türk dilli Muğanlı tayfasının Məhəmmədli qolu ilə bağlıdır. Orta əsrlərdə Cənubi Azərbaycandakı Məhəmmədli, Şahsevənli, Qaradağlı və Qasımxanlı kəndlərində yaşayan Muğanlı tayfası Monqolların yürüşlərindən sonra Şirvana və Abşirona köç etmək məcburiyyətində qalıb. Ehtimal olunur ki, həmin tayfaların nümayəndələri indiki Məhəmmədi kəndinin əsasını qoyub. Elə kənddəki ən qədim nəsillər olan Şahsevənli, Ənnağlı və Qaradağlıların Cənubi Azərbaycandan gəlməsi yaşayış məntəqəsinin Muğanlı tayfasının adından yaranma ehtimalını xeyli qüvvətləndirir. Məhəmmədinin yaşayış məntəqəsi kimi formalaşması orta əsrlərdən hesablansa da, kəndin yaranma tarixi ilə bağlı məlumatlar eramızdan əvvələ uzanır. Tarix elminin banisi Herodot eramızdan əvvəl 5-ci əsrdə Yanardağ ərazisində olarkən, onun yanında yerləşən bir kənd barədə məlumat verir. Müasir tarixçilər bu kəndin indiki Məhəmmədi kəndi olduğunu bildirirlər. Məhəmmədi haqqında ilk rəsmi məlumat isə 19-cu əsrin əvvəllərində Çar Rusiyasına aid mənbələrdə verilir. Belə ki, 1816-cı ildə Çar Rusiyasının Bakı quberniyasında əhalinin siyahıya alınması kameral təsvir kitabında göstərilir ki, həmin il kənddə 63 yaşayış evi olub. Həmin vaxt Məhəmmədi kəndində 168-i kişi, 156-sı qadın olmaqla 324 nəfər əhali yaşayıb. O zamanlar tərəkəmə həyatı yaşayan kənd əhalisinin əsas məşğuliyyəti maldarlıq və əkin olub. 1886-cı ilin siyahıya alınmasında isə Məhəmmədi kəndinin əhalisinin sayı 997 nəfər göstərilib ki, onun da mütləq əksəriyyətini Azərbaycan türkləri təşkil edib. Hazırda Abşeron yarımadasının Məhəmmədi kəndində 7000-ə yaxın əhali yaşamaqdadır. Kənddə ən böyük nəsil Şahsevənlilərdir. Bundan başqa kənddə Qaradağlılar, Ənnağlılar, Dağlılar və digər nəsillər də yaşamaqdadır. Qədim dövrlərdə olduğu kimi, indi də kənd əhalisinin əsas məşğuliyyəti heyvandarlıq və əkindir. Əkin demişkən, Zəfəran digər Bakı kəndlərində məşhur olsa da, ilk Zəfəran safxozu məhz Məhəmmədi kəndində yaradılıb. Qədim dövrlərdən karvan yollarının üzərində yerləşən Məhəmmədidə digər məşğuliyyət sahəsi isə ticarət olub. Məhəmmədidən söz açıb kənddə yerləşən Yanardağdan danışmamaq yəqin ki, günah olar. Yanardağ haqqında onun adının etimologiyası ilə bağlı əhali arasında xeyli əfsanələr dolaşır. Təbiətin Azərbaycanımıza bəxş etdiyi bu möcüzə dağın yamacından yuxarıya doğru alovlandıqca daha da möhtəşəm mənzərə yaranır. Əksər alimlər hesab edir ki, Yanardağ ərazidəki yeraltı suxurların yanması, yerin dərinliklərindəki mövcud neft və qaz söküntü laylarındakı aşınmalar, tektonik qırılmalar, habelə palçıq vulkanlarının püskürməsi nəticəsində yaranan çatlar vasitəsilə səthə çıxan təbii qaz axınlarının alışıb yanmasından əmələ gəlib. Bəzən Yanardağda alovun hündürlüyü 10-15 metrə çatır. Buradakı yanma prosesinin tarixinin eramızdan əvvələ qədər uzanması ilə bağlı məlumatlar həm ərazidə aparılan geoloji tədqiqatlar, həm də tarixi mənbələrdəki faktlarda da öz əksini tapıb. Keçmişdə Yanardağın əks istiqamətində yanan daha üç hündür təpə olub. İndi həmin təpələr Yanardağdan fərqli olaraq sönüb. Həmin bu təpələrin orta əsr mənbələrində adı hallanan, Bakının simvolu hesab olunan alovlu təpələr olma ehtimalı olduqca yüksəkdir.
Ərazidə əbədi odların olması və onların gecə-gündüz yanması ilə bağlı məlumat verən mənbələrdən biri də 5-ci əsrdə Bizansda yaşamış Paniyalı Priskdir. Prisk 5-ci əsrin əvvəllərində Qafqaz Albaniyası başçısını təsvir edərkən sualtı qayadan qalxan oddan söz açaraq yazır. Xəzər dənizinin sahilində sualtı qayalar mövcuddur ki, buradan gecə-gündüz od çıxır. Odun şöləsi ay işığından daha füsunkar görsənərək sahildəki torpaqları öz işığında görünən edir. Bundan başqa buradakı yanan torpaqlarla və ərazinin atəşpərəslər üçün müqəddəs yer olduğu ilə bağlı məlumatlara digər orta əsr səyyahlarının əsərlərində də təsadüf olunmaqdadır. Ehtimal olunur ki, həmin yanan torpaqlar elə indiki Yanardağ ərazisidir. Deyilənə görə qədim zamanlarda dünyanın müxtəlif yerlərindən, xüsusilə də Hindistandan və digər ərazilərdən olan atəşpərəslər odlar yurdu Azərbaycana toplaşardılar. Elə indinin özündə də hər il az sayda da olsa dünyanın müxtəlif yerlərində yaşayan atəşpərəslər və zərdüşlər Suraxanı atəşgahı ilə bərabər Məhəmmədi kəndindəki Yanardağı da ziyarət edirlər. Yanardağın möcüzəsi təkcə dağın yamacından qalxan alov dilimləri ilə bitmir. Yerli əhali bildirir ki, dağın ən yüksək yerində qurd darvazası və ya digər adı ilə qurd yuvası kimi bilinən qədim bir mağara var. Ağsaqqalların sözlərinə görə, keçmişdə bu mağara qurd sürülərinin məskəni imiş, ona görə də mağara belə adlandırılıb. Amma mağaranın divarlarındakı rəsimlər, infografik işarələr onun ibtidai insanların məskəni olduğunu göstərir. Bundan əlavə kənddə Kardaş, Qırməki, Şaxşaxan və Doqquz Şalban kimi tarixi yer adları var. Həmsinin kənddə Qız Piri, Əlidaşı Türbəsi, Kasıb Piri kimi qədim tarixi abidələr var. Elə təkcə Məhəmmədi kəndinin məscidinin 200 ildən artıq yaşı var. 1818-ci ildə inşa edilmiş bu məscid Sovet hakimiyyəti illərində qapadılaraq ambar kimi istifadə olunub. Yalnız 1989-cu ildə təmir olunan məscid o gündən bu günə kimi kənd əhalisinin əsas ibadət yeridir. Bu məsciddən bir qədər aralda Məhəmmədi kənd qəbristanlığı yerləşir. Burada 1000 ildən artıq yaşı olan məzar daşlarının olması Məhəmmədi kəndinin tarixinin qədimliyindən xəbər verir. Bu yaxınlarda kəndin Qaradağlı qəbristanlığında sırf təsadüf nəticəsində aşkarlanan qədim ovdan da öz unikallığı ilə fərqlənir. Bu ovdanın 200 il yaşının olduğu ehtimal olunur. 1918-ci ilin mart qırğınlarında ermənilərə qarşı mərdliklə mübarizə aparan kəndlərdən biri də Məhəmmədi kəndi olub. Nuru Paşanın komandanlığındakı Qafqaz İslam ordusu Bakının xilasına yetişənə kimi Bakı kəndlərindəki başı papağlılar, cəmaat arasında böyük nüfuzə sahib qoçular, silahlı dəstələr yaradaraq düşmənlə ölüm-dirim savaşına girmişdilər. Ən gərgin döyüşlərdən biri də Məhəmmədi və Kürdəxanı kəndlərinin mərzində yerləşən Bətdərə ərazisində olub. Həmin döyüşdə Məhəmmədi, Kürdəxanı, Pirşağı, Maşdağa, Nardaran və digər kəndlərdən olan qoçular düşmənin böyük bir qüvvəsini darmadağın edərək Türk ordusu gələnə kimi ermənilərin Bakı kəndlərinə girməsinin qarşısını alıb. Sonradan bu xidmətlərinə görə Nuru Paşa həmin döyüşlərdə fərqlənmiş kənd sakinlərini orden və medallarla təltif edib. Bu gün Məhəmmədi cəmaatı Nuru Paşanın və Türk ordusunun şəhidlərinin xilaskarlıq missiyasına görə hörmətlə anır. Kəndin Şahsevənli qəbristanlığındakı İbrahim adlı Türk şəhidinin məzarı bu gün ən çox ziyarət edilən yerlərdən biridir. Ümid edirəm, Məhəmmədi kəndi haqqında hazırladığım bu videorolik xoşunuza gəldi. Əgər belə videorolikləri davamlı olaraq hazırlamağımı istəyirsinizsə, videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Sona qədər izlədiyinizə görə minnətdaram.